Salam dostlar, hər vaxtınız xeyir olsun. Bu günləri Ausbildung barəsində məlumat verəcəm sizə. Təbii ki, çoxdur məlumat. Bu günləri internetdə nə qədər istəsəniz Ausbildungla bağlı məlumat tapa bilərsiniz. YouTube-da tapa bilərsiniz, TikTok-da, Instagram-da bununla bağlı məşğul olan şirkətlər var, fərdi şəxslər var, pulunuzu yeyənlər var. Ona görə də məlumat həddindən artıq çoxdur deyə mən müəyyən qədər fərqli tərəfdən yanaşacağam. Təbii ki, əgər aranızda Ausbildunga gəlmək istəyənlər varsa, qarşısına bu məqsədi qoyanlar varsa və yaxud da dostlarınız varsa, məncə bu videoya diqqətlə baxın. Çünki qarşılaşacağınız problemlərdən danışacağam bu günləri. Hansı problemlərlə rastlaşa bilərsiniz? İstər Azərbaycandan başlayandan Almaniyaya gələnə qədər sizin qarşınıza çıxacaq, sizə mane olacaq müəyyən şeylər var ki, onlara diqqət etməlisiniz. Bunlara buradan dildən tutmuş, şirkətlərdən tutmuş, buradakı timinizə qədər, karyeranıza qədər nəzərə almalı olduğunuz nüansları sizinlə bu günləri bölüşəcəm. Azərbaycanda fəaliyyət göstərən hər hansı bir şirkətə və yaxud şirkətlərə və yaxud da ki, şəxslərə müraciət kimi və yaxud da onları pis vəziyyətdə qoyacaq bir şey kimi anlamayasınız bu videonu. Amma diqqət etməli olduğunuz şeylərin arasında təəssüf ki, şirkətlərin və o fərdi şəxslərin sizin üçün Ausbildung yeri tapan fərdi şəxslərin də rolu az deyil o problemlərin içində. Belə ki, siz əgər alman dilini öyrənirsinizsə, artıq qarşınıza məqsəd qoyulmuşsa ki, Ausbildunga gedəcəm, təbii ki, alman dili öyrənməlisiniz. O alman dili kurslarını sizə verən bəzi şirkətlər hətta sizin üçün Ausbildung yeri tapmaq üçün də bəzi xidmətlər təklif edə bilirlər. Bu da yaxşıdır. Təbii ki, orada alman dili öyrənirsiniz, sonra sizin üçün Ausbildung yeri tapılır və siz Almaniyaya Ausbildungla gəlirsiniz. Yəni bu cür gələn şəxslər də az deyil. Amma burada bəzi şeylər var. Məsələn, dillə bağlı. Sizin dil səviyyəniz əgər B1 səviyyəsində və yaxud da B2 səviyyəsində olarsa lap əla, deyilsə və diliniz zəifdirsə və bunu da kurslar və yaxud da şirkətlər bilirlər. Ona görə də və sizin üçün də tez müddətdə Ausbildung yeri tapmaq istəyirlər. Çünki sizinlə bir müqavilə bağlayıblar, müəyyən bir öhdəlikləri var və sizdən maddi olaraq bir şeylər alacaqlar, pul alacaqlar. O baxımdan tez nəticə əldə edərək sizə Ausbildung yeri tapmaqla gördün 2 aya, 1 aya sənin üçün yer tapdıq deyə bilmələri üçün bəzən, çox təəssüf ki, bəziləri sizin əvəzinizə müsahibəyə alman dilisi yaxşı olan şəxsləri sala bilirlər. Yəni bu hallarla artıq biz neçə dəfə rastlaşmışıq. Ona görə də rahat-rahat deyə bilirəm. Bunu elə düşünmürəm ki, bütün şirkətlər edir. Bu təbii ki, bütün şirkətlər bunu etmir. Lakin bəzi şirkətlər və bəzi fərdi şəxslər sizin əvəzinizə Ausbildung yerinə zəng edərək, sizin əvəzinizə çox perfekt almanca danışaraq tez müddətdə Ausbildung müqaviləsini sizin üçün ala bilirlər. Bunun sizə neqativ tərəfi nədir? Yəni siz almancanız zəifdirsə, təbii ki, müqaviləniz var, vizanızı alırsınız və Almaniyaya gəlirsiniz. Alman diliniz zəif olduğuna görə sizi Ausbildunga götürən şirkət baxır ki, siz o deyilsiniz, danışdığı şəxs siz deyilsiniz və aldandığını başa düşərək sizi işdən və yaxud da Ausbildungdan xaric edirlər. Bununla rastlaşan bir çox Ausbildunga gələn şəxslər tanıyıram. Yəni bu situasiyanı yaşayanlar var. Ona görə də sizə deyim ki, bu mövzuda müəyyən qədər diqqətli olasınız. Bu iki şeydən neqativdir. Bir, sizin bir şəxs olaraq sizə neqativdir, işsiz qalırsınız. Orada çox gülünc bir vəziyyətə qalırsınız, sizi işdən çıxardırlar. Siz kimsiniz? Biz telefonda danışdığınız və yaxud da müsahibə götürdüyünüz şəxs siz deyilsiniz. Almancanız zəifdir deyib sizi işdən çıxardırlar. Bu bir tərəfi. İkinci neqativ tərəfi isə ümumiyyətlə Azərbaycana qarşı Azərbaycanlılar hamısı belədir, belə deyək də saxtakardır fikri yaradırsınız yəni. Bunu edənlər var çox təəssüf ki. Ona görə də bu ümumi ölkə adına da o qədər də yaxşı bir təəssürat yaratmır. Bu bir problem. Dil problemini dedik, keçirik indi şirkət seçimi baxımından və yaxud da ixtisas seçimi baxımından. Öncəliklə şirkətlər təbii ki, sizə ən çox Almaniyada təklif olunan ixtisasları tövsiyə edirlər. Bu da doğrudur. Yəni Almaniyada müxtəlif ixtisaslar var ki, o ixtisasları seçərsinizsə, burada ehtiyac olduğuna görə tez bir müddətdə qəbul ala bilirsiniz. İxtisas seçimini sadəcə edərkən əvvəlcədən mütləq götür-qoy edin, çünki bura gəldikdən sonra ixtisası dəyişmək çətin deyil, amma müəyyən bürokratik proseslərdən keçirsiniz. Bu da lap başda müəyyən qədər dil zəifliyi ilə və yaxud da ki, sistemi bilməməklə sizin çətinlik çəkməyinizə səbəb ola bilər. Ona görə də əvvəldən həvəsiniz hansı ixtisasdırsa, mən McDonald's-la gəlim, sonra keçim tibbə və yaxud da tibblə gəlim, yox bunu bəyənmədim, keçim otelçiliyə, belə etməyin. Ona görə də başdan ixtisasınızı seçin, o cür gəlin. Üçüncü problemlərdən biri Azərbaycandan bura Ausbildung kimi gəlmək istəyənlərin bəziləri pul, maddiyyatı düşünərək və onları motivasiya edən pul olur. Deyirlər ki, mən gedəcəm orada pul qazanacam. Bu yanlış bir fikirdir. Yəni bunu
heç vaxt düşünməyin ki, siz gələcəksiniz burada Ausbildung keçəcəksiniz və yaxşı pul qazanacaqsınız. Bu belə deyil. Ausbildungda aldığınız maaş minimum əmək haqqında aşağısındadır. Almaniyada yalnız özünüzə çatacaq, yalnız özünüzü qənaətlə idarə edə biləcəyiniz bir məbləğlərdir. 700 evro, 600 evro, 900 evro, maksimum 1000 evronun altında olan məbləğlərdir. Azərbaycan üçün biraz cəlbedici görünsə də Almaniya üçün heç də yüksək məbləğlər deyil. Ona görə də pul qazanmaq motivasiyası ilə buraya Ausbildunga qətiyyən və qətiyyən gəlməyin. Şirkət seçimi, fərdi şəxslər seçimi bu günləri kifayət qədər aldanan şəxslər var. Azərbaycanda yaxşı fəaliyyət göstərən şirkətlər də var. Bunu danmaq olmaz, amma təəssüf ki, moşenniklər və yaxud da aldanan şəxslər də az deyil. Yəni şirkətlər də 6 ay keçir, 7 ay keçir, sizə hələ də yer tapmırlar, pul-vucu alıblar, qalırsınız sürünə-sürünə onların dalınca düşə-düşə. Bu hallar çox rastlanır. Ona görə də və yaxud da fərdi şəxslər nömrələrini bağlayırlar, söndürürlər. Siz onları tapa bilmirsiniz. Pulunuzu heç kimə əvvəlcədən bilmədiyiniz qeyri-rəsmi sizin üçün Ausbildung yeri tapanda TikTokda bu günləri çoxdur bu cür şəxslər, Instagramda çoxdur bu cür şəxslər. Mən heç kim üçün belə işlər görmədiyimi və heç kimdən pul almadığıma görə rahatlıqla bunu sizinlə paylaşıram ki, heç kimə güvənməyin və heç kimə əvvəlcədən pul verməyin. 3000, 5000, 10000, nə bilim, məbləğləri itirən şəxslər var. Ausbildung yeri tapacam deyə pul veriblər və geri ala bilmirlər və ya o şəxsi tapa bilmirlər. Nə qədər onların pasport şəkilləri paylaşılır və yaxud da ki, onları ifşa etməyə çalışılır. Amma xeyri nədir ki, o şəxslərin çoxu Azərbaycanda deyirlər, çox xaricdədirlər. Ona görə də sizin əliniz o şəxslərə çatmayacaq sonra. Ona görə də Ausbildung yeri axtararkən və mütləq güvənilir şirkətlərə, təcrübəli şirkətlərə və yaxud da ki, şirkəti, şəxsləri kənara qoyaraq özünüz internetdən baxaraq, məlumatlanaraq yerdə tapa bilərsiniz. İnandırım sizə ki, o qədər də çətin deyil. Əslində məlumatlar o qədər çoxdur ki, mənim şəxsi düşüncəmə görə üçüncü bir şəxsə müraciət edib mənim üçün Ausbildung yeri tap demək bilmirəm. Yəni o bacarığınız yoxdursa, bura gəlib burada da baş çıxarmaq sizin üçün çətin olacaq. Bundan başqa sənədlərin hazırlanması və yaxud da ki, Ausbildungda hansı sənədləri hazırlamalıyam, necə hazırlamalıyam falan, bunlar o qədər asandır ki, inandırım sizə ki, sizin üçün bəlkə də çox böyük bir şey kimi görünür. Anlayıram, ilk dəfə bu işin içindəsiniz, belə bir addımı atmaq istəyirsiniz, sıfır məlumatınız var. Sadəcə və sadəcə YouTube-da və internet saytlarda, yəni qısa bir araşdırma etsəniz, hansı sənədlər lazımdır sizə, necə müraciət olunur, Bewerbung necə yazılır, şəkli necə çəkilir, hansı vakansiya yerlərə müraciət edə bilərəm, vakansiya saatləri hansılardır. Bunları çox və çox asanlıqla əldə edə biləcəyiniz, tapa biləcəyiniz şeylərdir. Yəni digər şəxslərin və yaxud da firmaların, şirkətlərin sizin üçün etdiyi elə qeyri-adi bir şey yoxdur. Elə düşünməyin ki, onlar sizin üçün qeyri-adi bir şey edirlər. Yəni istəsəniz bir şəxs olaraq özünüzdə Ausbildung yeri tapa bilərsiniz. Və yaxud stomatologiya ilə bağlı və orta tibb işçisi kimi bir Ausbildung keçməyi düşünürsünüzsə, bizim məsələn videonun aşağısında linklər qoyacağam. Bizim cəmiyyətimiz var, AÇD cəmiyyəti. Ora qatıla bilərsiniz, Ausbildung keçmək istəyənlər, amma stomatologiya sahəsində. Ora qatılın. Orada biz orta tibb işçilərinin də kömək edirik, orta tibb işçilərinə də kömək edirik və bunun qarşılığında pul almırıq, ən önəmlisi. Sizinlə bütün məlumatları paylaşırıq, hamısı belə deyək, təmənnasız. Düşünürəm ki, siz də müəyyən araşdırma etməklə, heç kimə pul ödəməməklə bu yola çıxa bilərsiniz. Hər birinizə uğurlar arzulayıram. Ausbildung keçmək istəyənlər həvəsdən düşməyin. Almaniyada çox tələb olunan ixtisaslar var. Düşünürəm ki, hər biriniz yer tapa bilərsiniz. Ona görə də həvəsdən düşməyin, yola davam edin. Özünüzə yaxşı baxın. Sağ olun.